Fərəd bəm, Rasim müəllim söylədi, bu fikri diqqətimi cəlb elədi ki, Paşinyan gedib Vladimir Putin qarşısında duracaq və daha arxayın danışacaq ki, mənim arxamda qərb durub. Bir lider var Avropada bu formada danışan Vladimir Zelenski. Və Ukrayna ətrafında baş verən hadisələri görürük. O müharibənin necə dəhşətli müharibə olduğu da görünəndir. Azərbaycanın bu məsələdə mövqeyi bütün bu tip məsələlərdə olduğu kimi ərazi bütövlüyünü qoruyan ölkənin yanındadır. Amma sizə elə gəlmirmi ki, Paşinyanın bu cür formada aprelin 5-də əgər bu bayaq sadaladığım sənədlər üzrə bir razılaşmaya imza atarsa, bu ikinci Ukrayna variantının həyata keçirilməsinə nəticələnə bilər. Yəni Ermənistan üçün belə bir real təhlükə varmı? Çünki bu təhlükə ancaq Ermənistan yox, bütün regiona aiddir. Təhlükə var, amma düşünürəm ki, Rusiya əvvəl iqtisadi rıçaqlardan istifadə eləyəcək. Və artıq Zaxarova bugün geniş yer vermişdi Ermənistanla bağlı suallara və açıq aydın bildirmişdi ki, iqtisadi rıçaqlar işə düşəcəkdir. Ermənistan istehsalçılarına daha çətin olacaq, Rusiya bazarına çıxış əldə etməyə. Ermənistan vətəndaşları hansılar ki, Rusiyada çalışıb ailələrinə pul yolluyor. Bu daha çətin olacaqdır və qeyri-mümkün olacaqdır pulu yollamaq. Əlbəttə ki, bu haqda artıq fikirlər bildirilibdir. Amma düşünürəm ki, mayın əvvəlinə Moskvada planlaşdırılan mayın 8-nə planlaşdırılan Avrasiya İqtisadi İttifaqının sammitinə qədər Rusiya belə deyək, hələ ki, yumşaq addımlar atacaqdı. Qorxuza da bilər Paşinyanı müəyyən aktlarına ki, Paşinyanın sonuncu söhbəti olsun. Putinin Paşinyanın sonuncu söhbəti olsun ki, artıq bəlli olsun məsələlər. Yəni, nə olsa bu bir aydan az artıq vaxt qalır buna. Ondan sonra artıq preventiv tədbirlər həyata keçiriləcəkdir. Siz bu müzakirələrimizin hərdən elə bir təəssürat yaradılır və əfsuslar olsun ki, xaricdən maliyyələşən bəzi blogerlər filan bu narrativi Azərbaycan cəmiyyətinə yer edirlər ki, Azərbaycan Ermənistanın qərbə yaxınlaşmasına qarşıdır. Yəni, Gürcüstan nümunəsində biz nümayiş etdirmişik ki, qərb Gürcüstandan üz çevirəndə də biz Gürcüstanı dəstəkləmişik və onun qərb yönümlü siyasətini dəstəkləmişik. Saakashvili o qərb yönümlülüyün simvolıdır. Məqam axtarır ki, Azərbaycan prezidentinə bir məktub yazsın və onun tarixi nailiyyətlərini xüsusi olaraq qeyd eləsin. Hətta biz olmasaydıq, onlar qərbi inteqrasiya da ola bilməlisilər. Tamamilə doğru. İqtisadi müstəqillik. Əsaslı dəstək biz vermişik. Və Azərbaycan yenə də, Azərbaycan Ermənistanın da qərbə inteqrasiyasını, yəni Azərbaycan maraqlarında o vaxt olar ki, onun bizlə sülh sazişi, ədalətli tələblərimizi həyata keçirdəndən sonra hara istəyir inteqrasiya eləsin, bizə nə var? Amma bugün onların attıqları addımlar. Bu, əlbəttə ki, Rusiyanın və gələcəkdə İranın da əks reaksiyasına səbəb olacaqdır. Azərbaycan prezidenti bugün Blinkenə tam açıq bildirdi ki, Azərbaycan müharibə açmaq və yaxud hər hansısa bir əməliyyat keçirmək fikri yoxdur. Deyirdi, Zəngəzur dəhlizi ilə bağlı eləyəcəyi eləmədik. İran ərazisindən keçirtmək haqqında qərar qəbul edirdik. Bu da xoşlarına gəlmir. Deyilə, yox, mütləq Ermənistandan olmalıdır və o şərtlərlə olmalıdır. Yenə də deyim, Qərbin bir dənə də olsun nümunəsini görsətsinlər ki, Qərb Azərbaycan ərazi bütövlüyünə hörmətlə yanaşır. Deyirlər, Avropa İttifaqı tanıyır, yəni, o birisi tanıyır, bu birisi tanıyır. Yaxşı, Qranada bəyanatı nə deməkdir? Qranada bəyanatında nə yazılıb? Qarabağ ermənilərin qeyri-şərtsiz Qarabağa qaytarılması. Yazılıb o, yazılıb. Bu nə deməkdir? Yəni, Azərbaycan qanunları heçdir. Bunlar Ermənistan pasportunu tezdən qayıtmalı doğru. Bu, Qranada bəyanatında qeyd olunan məqamdır. Rusiyada da deyir Qarabağa ermənilər qayıtmalıdır. Amma demir qeyri-şərtsiz. Azərbaycan vətəndaşı. Hamı başa düşür ki, qeyri-şərtsiz, mümkün deyil qayıtarma. Amma bunu deyirlər. İndi biz görək, ayın 5-i. Qranada sənədi orada qeyd olunacaq yoxsa yox? Düşünmürəm ki, dilə gətirsinlər. Əgər, mən düşünürəm, əgər qeyd olunsa, onda ABŞ-ın, digərlərinin bütün səhirləri heçə çıxacaqdır. Və Azərbaycan necə ki,
2009'da bütün bu təziklere resine gelerek, dözerek 2009'da Ermənistan Türkiye normallaşma prosesinin karşısını aldı. Eləcə də Ermənistanın qərbə inteqrasiyasının karşısını alacaqdı. Çünkü bu halda Paşinyanın, qərb yönümlü Paşinyanın əziz-üz budur, buna görə bizlə münasibətləri körləmişsinizsə, onda Azərbaycandır. Bütün səylərini yönəldəcək ki, Paşinyan hakimiyyətdə qalmasın Ermənistanda. Niyə görə bizə lazımdır belə lider? Hansını ki, dəstəyi qərb tərəfdən, həm də Azərbaycan ərazi iddiası ilə bağlıdır. Belə lider lazım deyil Azərbaycanın.